Biz bunu dəfələrlə yaşamışıq. Yardım. Siz də mən əminəm ki, bu faktla bağlı xeyli fakt bilirsiniz. Sizcə bu Fövqəladə Hallar Nazirliyi ilə ya ümumiyyətlə təhlükəsizliklə bağlı digər strukturla bağlı bir problem yaratmaq fonunda baş verə bilərmi? Əslində, doğrudan da məntiqlə düşünəndə, məsələn, yanğınla bağlı və bu tipli hadisələrlə bağlı ilk hədəfə gələn Fövqəladə Hallar Nazirliyi olur. Amma Fövqəladə Hallar Nazirliyi də bu günə qədər iş prinsiplərini elə qurmalı idi ki, onlara qarşı heç bir suallar yaranmasın. Bu günə qədər öz yoxlamalarını biz siz Azərbaycanda dövlət və hökumət orqanlarının ən zəyif nöqtəsi, ən pis tərəfi odur ki, inandırıcı deyillər. Vətəndaş yox. etibar yoxdur vətəndaş vətəndaş etibar eləmir. Heç bir institut bu çox təhlükəlidir. Dövlət kimi indi bu dəqiqə ən belə güvənilən dövlət orqanı ordudur. O institut olaraq ordudur. O çünki möhtəşəm hərbi qələbə qazandığı, ərazi bütövlüğümüzü bərpa elədiyimiz, suverenliyimizi bərpa elədik və buna ordu nail oldu. Ordu çox güvənilən bir xalq tərəfindən, həm də çağırışçı ordudur. Hamımızın qardaşı, övladı, balası ordadır. Bəli, özününkü sayır. Ona görə də ən güvənilən instituta çevirək. Amma digər institutlarla bağlı təəssüf ki, bunu demək mümkün deyil. Bu çox pisdir əslində. Dövlət adına pisdir. Yəni dövlətin institutları güvənli olmalıdır. Vətəndaşlara güvənməlidir. Eyni şey ola bilər. Mən istisna etmirəm ki, hansısa bir e, bələdiyyədə xalça altı oyunlar da ola bilər ki, kimlərə qarşısa yönəlsin, kimlərinsə vəzifədən getməsi və yaxud da ona qarşı təxribatlar olması mümkündür. Bu mən bunu istisna etmirəm, amma bu bizim vətəndaş və yaxud da siyasətçi olaraq işimiz deyil. Bunu dövlət orqanları araşdırmalıdılar və ortalığa fakt sübut qoymamaldılar ki, hardasa bu qəsdən edilmiş hadisələr varsa. Nə qədər ki bu sübutlar yoxdur, Biz də haqlıyıq öz iddiyamızdakı. Həmin qurumlar işləyə bilmir. Əksini ə, sübut etsələr, əksini haqqında faktlar ortalığa qoysalar lap yaxşı. O zaman məlum olacaq ki, bu təxribatların arxasında kim durur, nəyə görə baş verir və Azərbaycanı beləyyətdə bu hadisələrlə qəryanə gətirən, qaza gətirən hansısa bir qüvvələr var yoxsa yox, bu xarici qüvvələrdimi, daxili qüvvələrdimi? Ola bilər ki, bununla bağlı da əlaqədar orqanlar araşdırma aparsın. Amma nə qədər ki, bu ə e, sübutlu, faktlı araşdırmalar yoxdur. Biz e, haqlıyıq öz iddiamızdakı. Əlaqədar qurumlar özünü yaxşı görə bilirlər.